asan başa gəlmir. Burada fəaliyyət göstərən müəllim heyətinin bir anda işsiz qalması da sosial böhrana səbəb ola bilər. Amma əgər söhbət keyfiyyətli ali təhsildən gedirsə, nə vaxtsa belə qəti addımların atılması qaçınılmazdır. Tələbələrin ali təhsil olan ehtiyacını ödəyə biləcək müəssisələrin belə desək reytingini müəyyənləşdirən isə müxtəlif göstəricilər ola bilər. Misal üçün qəbul imtahanlarında yüksək bal toplayanların üstünlük verdikləri ali təhsil ocaqları və ali məktəbi bitirən tələbələrin neçə faizinin iş yeri ilə təmin olunması. Bu iki qəbul imtahanlarının nəticələrini nəzər salsaq görə bilərik ki, yüksək bal toplayan tələbələrin heç də hamısı Bakı Dövlət Universitetini və ya ölkənin başqa adlı sanlı universitetlərini seçməyib. Qafqaz Universiteti özəl təhsil müəssisəsi olsa da, onun ayırdığı plan yerlərinin yarısını dövlət sifarişli ixtisaslara qəbul olan tələbələr doldurub. Onlardan 25-i prezident təqaüdçüsüdür. Respublikada maksimum olan 700 bal toplayan 7 abituriyentin 4-ü təhsil almaq üçün məhz bu universiteti seçib. Fikrimizcə təkcə bu fakt digər ali məktəb rəhbərlərini düşündürməlidir. Şunu açıkça söyleyebilirim. Bir Azerbaycanlı talebenin bakalavr tahsili için yurt dışına gitmesine ihtiyaç yok. Qafqaz Universitetinin rektoru Ahmet Saniç deyir ki, hər il məzun olan tələbələrin orta hesabla 86% iş tapır. Bu, Respublikada ən böyük göstəricidir. Səbəbi isə çox sadədir. Universitetdə xüsusi kariyera mərkəzi yaradılıb və bu mərkəzə yüksək ixtisaslı işçi axtaran özəl və dövlət şirkətləri cəlb olunub. Yəni, bu universitetə daxil olan tələbə artıq birinci kursdan işləyə biləcəyi yeri seçə bilər. Bu isə ona təhsilini mükəmməlləşdirmək üçün əlavə stimul verir. Onu da nəzərə alaq ki, bu ali məktəb tələbə qəbulu üzrə dövlət komissiyasının keçirdiyi imtahandan keçən tələbəni özlə yoxlayır və onun səviyyəsini müəyyənləşdirdikdən sonra tələbəyə ilk növbədə necə təhsil veriləcəyini dəqiqləşdirir. Mən onun heç bir zaman atasının nə olduğunu sormam. Sənin biliyin nə? Sən hangi okulları qutarmışsın? Senin hangi kitabların var? Benim için məsələ onun sanatıdır. Amma ən əsası burada müəllimlə tələbə arasında olan münasibətdir. Hansı ki, digər ali məktəblərdə müəyyən neqativ hallara görə pozulub. Universitet fəaliyyətini tamamilə rüşvətə yox devizi altında qurub. Ali təhsilində vacib elementlərdən biri bu sahədə çalışan müəllimlərin maddi təminatının yaxşılaşdırılmasıdırsa, daha vacib amillərdən biri də təhsil mühitinin saflaşdırılmasıdır. Yəni, müxtəsər, təhsildə pul hər şeyi həll eləməməlidir. Uşaqla müəllim arasındakı pərdəni qaldırmamaq lazımdır birinci növbədə. Yəni, müəllim pərdəni qaldırırsa, tələbə daha çox qaldıracaq deyə düşünürəm. Əgər bir müəllim pul alırsa, tələbə o müəllimi artıq müəllim kimi hörmət eləmir. Tələbənin bu halda pul fikirləşməsi məncə neqativ haldır. Çünki tələbə dövründən pul fikirləşirsə, artıq bu deməkdir ki, onun təhsilinin məqsədi artıq müəyyənləşdirilmişdir. Yəni ki, o bitirdikdən sonra elm dalınıza getməyəcək. Şimdi bu problemin həll olma məsələsi məndən başlıyor. Nereden məndən başlıyor dersen, ben hiçbir zaman bir talebenin kıymetiyle alakalı, bir başka meseleyle alakalı, ben kendi profesörüme, kendi dekanıma, kendi bölme başkanıma haşetmem. Ben bir muallime buna bu geçsin demeye utanırım. Gerçekten utanırım. Talebe gelir ki bize muallim bunu teklif etti. Biz de zaten öyle bir durum söz konusu olduğu zaman bizim üniversitede çalışma şansı yoktur. Hatta üniversitenin kenarından geçme şansı da yoktur. Göründüyü kimi, əgər istəsək, ali təhsilimizi hörmət atına mindirə bilərik. Tələbələr Azərbaycanın gələcəyidir. Çalışaq ki, gələcəyimizin layiqli görəcəyi olsun.